Sumgayıt pazarında ilk çekeceğimiz avtomobil, bizden avtomat karafka maşını çok istiyoruz. Diyoruz Elvin Bey, pulum azdı ama avtomat karafka maşını istiyorum. Onda ne inemek lazımdı? Bak, görürsünüz avtomat suretler kutusuyla təhciz olunmuş. Geçen meyxivi salon, böyle kışın malı isti meyxivi salon. Bir Opel Astra'mız var, hətta lüku da var, hətta işleyir de. Yani o dərəcədə bir Opel Astra'mız var. Astra'nı bilirsiniz, dözümlü modeldir, dözümlü maşındır. Dedim elə, qoy birinci bu maşını mən göstərim, sonra daha şey digər maşınları göstərərəm. Salam aleykum, hər vaxtınız xeyirli olsun qardaş. Ha, icazə verirsiniz mi maşınımızı çəkim çəkməyə başlamışam, ey prosta. Buyur, buyur qardaş. Deyəsiniz ki, bu çəkilişin ortasına çatıb icazə alır, nə tərlar? Ha, bizdən avtomat karabka çox istəyirdilər. Bu avtomatdır, düzdür mü? Bəli, bəli, avtomat karabka 1.8 sadə. 1.8 sadə motor. Sadə nə deməkdi? Yəni, bunlarda olur ekotek, bir de olur sadə. Bak, bu gördüyünüz sadə sistemdir, sadə motordur. Bunlarda kondisioner olur mu ümumiyyətlə? Yox, kondisioner bu modellərdə olmur. 92-dir alıyırıq. Lük var, kondisioner yoxdur. Hə, 92-dir lük var, kondisioner yoxdur. Baxırıq ön hissəyə görə burada hər hansı bir şey varmı? Ümumiyyətlə göstərək. Aha. İli 92. Bəli. 92-dir. Lüku işləyir də, yəni problemsiz formada. İşləyir, bəli. Portla özdə maşın qeyd edim sizə. Ya Allah. Ya Allah, sağ ayağımızla əyləşək. Bağladın. Aha. İndi açar. Bəzən bunu açdı. Bəli. Bu bunun portya. Ümumi maşının motorunda yağ yeməzədi var mı nəsə? Yox, yox, heç bir şey yoxdur. Başımla cavab etsən. Motorudur, yani motor alazı işlek vəziyyətdədir, görürsünüz. Motor yani gaz verdi, ha. Saat kimidir? Karofkası da ondan da qəşəng. Aha. Sadə karofkadır bunlar. Bəli, bəli. Avtomat karofka sadə. Sadə. Elektron deyil. Qranatlar nətərdir, qranatlar? Her şey qaydasındadır qardaşım. Hə. Baxaq göndərək. Rulavoy zadı yağ akton yeri. Yox, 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 heç bir şey yox. Motorun işləməyinə də. Saat kimi. Neçəyə deyirsiniz maşını? Qardaşım, 4600-ə deyirəm. 4600-ə. Bir iki dənə xırda para xərci var, onu da indi deyəcəm. Yəni pulundan çıxılacaq. Aha. Bir dənə misal üçün bax bu faranın üstü şüşəsi sınırdır. Bu dəyişilməlidir. Neçə olan şeydir bu? Ən uzağı 40 manatdır yəni. Ən də aşağı da bir də. 40 manat. Burada daldala verəndə darvaziyə deyil. Bak, bu hissəsi döyülüb düzəlməlidir. Yəqin xanım olar, birdən sürücü. Yox, yox. Bəydir. Bəydir. Bunu bir dənə döyüb düzəltmək lazımdır. Bəs sınırdır. Nömrə üzərində verilir, yəqin. Başında daha başqa heç bir problem yox. Bax, alıcılarımız üçün əlaqə nömrəsi qeyd edərdiniz. Əlaqə nömrəsi 055 311 82 91 82 91. Bir də ilini qiymətini deyə, 92 ili. Deməli, ili 92, 1.8 sadə motor, avtomat karabka, qiyməti də ki 4600 manat. 4600 manata, bax. Opel Astra isteyenler için 4600 manat. Ha.